Bloger Mehman Hüseynova yenidən Cinayət Məcəlləsinin 315.2 hakimiyyət nümayəndəsindən xidməti vəzifələrini yerinə yetirərkən həyat və sağlamlıq üçün təhlükəli olan zor tətbiq etməklə müqavimət göstərməklə cinayət işi başlanılıb. Bu barədə penitensiar xidmətdən məlumat verilib. Rəsmi ittihamda deyilir ki, dekabrın 26-sında 14 saylı cəza çəkmə müəssisəsində plan üzrə aparılan növbəti ümumi axtarış baxış tədbirləri zamanı məhkum Hüseynov Mehman Rafiq oğlu müəssisəsinin rejim nəzarət şöbəsinin böyük inspektoru Ədliyyə leytinantı Abdalov Əli Ələddin oğlunun qanuni tələblərinə tabi olmayaraq ona qarşı zor tətbiq edib, fiziki müqavimət göstərərək sonuncuya bədən xəsarəti yetirib, xidməti otaqda olan əşyaları dağıdaraq sındırıb. Mən bunu daha tezləşdirəcəm, bütün qanuni yollarla. Sizi kimi tulalar nəinki Azərbaycanda, dünyada, gəzmək. Sizin yeriniz mehmanın yerindədir. Siz türlümələrdə olmalısınız, etdiyiniz bütün cinayətlərə görə qarşısında cavab verməlisiniz. Amma siz bugün günahı olmayan, sizin rüşvətxor simavınızı aşkarlayıb xalqa çıxardan mehmanı şərləyirsiniz. Məhviz sizi yaxşı yerə aparmayacaq. Bax, bunu siz bilməlisiniz.